Bismillahirrahmanirrahim ve bihî nestaîn in, innahü khairu nâsirin ve muîn. Sallallahu alâ seyyidinâ ve nabiyyinâ Muhammed ve âlihittahirin. Allahumma ajlil leleykal farac ve c'alnâ ehlen li faracih. Salamun aleykum ve rahmatullah aziz müsəlmanlar, aziz bacılar və qardaşlar. Hamınızı salamlayıram. Bugünkü dərsimiz də keçən dərslərin davamı olaraq Allahın varlığını isbat edən dəlillərdən biri olan fitrat dəlili barəsindədir. Keçən dərslərdə işarə olundu ki, Allah Mutaalın varlığın e, baxmayaraq ki, Allahın varlığı biz üçün bədiidir, açıq aydındır. Heç bir burxan və dəlilə ehtiyac yoxdur Allahın varlığını isbat etmək üçün. Amma buna baxmayaraq bizim böyük İslam alimləri Allahın varlığını isbat etmək üçün müxtəlif dəlillər gətirmişlər. Keçən dərsimizdə nəzm dəlilindən, eee hudus dəlilindən, imkan dəlilindən danışdıq ətraflı şəkildə, əlbəttə bacardığımız qədərində. Bu gün də fitrət dəlilindən danışacağıq. Keçən dərslərin birində işarə olunmuşdu ki, ariflərin xüsusilə də İslam ariflərinin fikrincə Allahın varlığı bədiidir. Hər bir insan öz vücudunda Allahın varlığının dərçidir və bu necə deyirlər aksiomadır və heç bir dəlilə ehtiyacı yoxdur. Ariflərin bu sözün təyid edən Quran ayələri də var. Hətta işarə olundu ki, böyük İslam alimi böyük filosof və təfsirçi alim al-əllame təbatabai özünün təfsir kitabında buyururlar ki, Allahın varlığı in e, hər bir insan üçün bədihi və açıq və aydın şəkildə bilinir və heç bir dəlilə ehtiyacı yoxdur. Quran da Allahın öz vücudunu isbat etmək üçün heç bir dəlil gətirməmişdir. Bəs buna əsasən fitrat dəlilinin xülasə mənası bundan ibarətdir ki, hər bir insan öz vücudunda Allahum varlığın huzurən dərk edir. Bir termində mən burada izah edim. Məntiq elmində belə bir termini vardı. Buyururlar ki, elm iki iki qismdir. Elm ya husul edir və yaxud da huzur edir. Elm-i məhsul o elmə deyirlər ki, biz hər hansı bir şeyi onun necə deyirlər, həqiqətini məfhumlar vasitəsilə tərif edirik və onun haqqında bizim zehrimizdə ə müəyyən bir məna, müəyyən bir təsəvvür yaranır. Məsələn, əgər biz biz istəyək ki, müəyyən bir mahiyyətin, bir müəyyən bir şeyin mahiyyətini dərk edək, onu tərif edirlər. Məsələn, insan nədir? Məntiq elmində deyirlər ki, insan heyvanun natiq. Heyvanu biz insanın həqiqətən tanıdığı onun nəyin vasitəsilə onun haqqında olan necə deyirlər, müəyyən mənaların Məntiq elmində cins və fəsil deyillər. Heyvan, yəni insan da bir növ heyvandır, amma insan elə bir heyvandır ki, natiqun. Natiq bir növ danışmağa da demək olar, amma məntiq alimləri bu zahiri danışmağı nəzərdə tutmurlar. Bəlkə e, tə, təfəkkür mənası, yəni insan elə bir heyvandır ki, bu insanı heyvandan fərqləndirən xüsusiyyət onun əqli qüvvəsidir. Natiq yəni mütəfəkkirdir, təfəkkür edəndir. Başbuna əsasən bəzi elmlər var da, ilmi husulidir. Yəni müəyyən kəlimələri, müəyyən məfhum və e, təsəvvürlərin vasitəsi ilə biz onu tanıyırıq. Elə bu baxımdan ilmi husulun tərifində deyirlər ki, husul-u surəti şeyi indələ aql. Yəni hər hansı bir şeyin surəti əgər bizim zehnimizin yanında olarsa, buna deyirlər ilmi husul. Amma bir növ elm də var da, onun adı ilmi huzuridir. İlmi huzuridə heç bir vasitə yoxdur. Yəni ilmi hüsulidə bir surətin vasitəsilə biz bir şeyi tanıyırdıq. Yəni təsəvvür edin, mən hal-hazırda burdayam, amma Məkkə şəhərindən bir təsəvvür zehnimdə var. Məkkəni mən tanıyıram, Məkkiyə mənim elimim vardı, amma nəyin vasitəsi ilə o Məkkə şəhərindən bir surət vardı zehnimdə, o surətin vasitəsilə Məkkiyə mənim elimim olur. Bu ilmi hüsulidə belədir. Amma ilmi huzuridə həmin şeyin özü Mənim necə deyirlər, yanımda olur. Onu elə bu baxımdan da aləmlər elmi huzurun tərif etdikdə buyururlar ki, elmi huzuru, yəni şeyin özü, hər hansı bir şeyin özü, insanın, mütəfəkkir olan insanın, alim olan insanın öz yanında hazırdır. Məsələn, əgər mən hal-hazırda susuzamsa, susuzluğumu dərk edirəm. Nəyin vasitəsinə, heç bir vasitə olmadan mən o susuz olmağımı dərk edirəm. Və yaxud da hal-hazırda mən öz varlığımı dərk edirəm. Öz varlığımı dərk edirəm. Öz varlığıma elimim var. Nəyin vasitəsilə, heç bir vasitə olmadan. Bu bir müqəddimiyyətdir. Ariflər, o cümlədən Qur'anın məntiqinə əsasən, Allama Tebatabai'nin buyurduğu kimi, hər bir insan öz Allahına, öz yaradana elmi hüzurəsi vardır. Yəni fitri olaraq hər bir insan öz Xalıqını, öz yaradığını dərk edir. Ona elmi vardır. Bu baxımdan deyirlər ki, Allahın varlığı fitrətdir. Mən bu fitrət kəlməsində də bir az açıqlama gətirəm. Fitrət kəlməsi ərəb dilidir, ərəb dilindən keçmədir. Mənası bir növ xilqətdir. Yəni hər bir xilqətə fitrət demirlər. Müəyyən bir xilqətə, müəyyən bir yaradılsa, müəyyən keyfiyyətdə bir şeyin yaranmasına nə deyilir? Fitrət deyirlər. Əlbəttə ki, fitrətnə xilqətin mənası Bu baxımdan fitrət də yaranmaq mənasındadır, xilqət də yaranmaq mənasında bu baxımdan eynidir. Bəs buna əsasən hər bir xilqət, yəni fitrətlə xilqət arasında ümum-xüsusi mütləq vardır məntiqi baxımdan. Yəni e, bəzi xilqətlər vardı, yaranmışdı, ona yaranmaq demək olar, amma ona fitrət deməyirlər. Müəyyən bir keyfiyyətdə yaranan şeyə fitrət deyirlər. Məsələn tə, lüğət alimləri Bəzən belə deyirlər, Fətərallahul xalq. Allah Mutaal xilqəti məxluqatı yaratdı. Yəni huve icadü şey, bir şeyi yaratmaq. Amma hər yaratmaq yox. Fi keyfiyyətə məxsusə. Yəni hər hansı bir şeyi xüsusi keyfiyyətdə yaranmasına fitrət deyirlər. Allah Mutaal Quranda da buyurur ki, Əfillahi şəkqun, Fətirissəmavati vel-ərs. Ay Allahın varlığında şəkmi var? Bir halda ki Allah Mutaal yerlərin və göyün xaliqidir. Bəs həqiqətdə Fatir ilə Xaliq mütəradiq sinonimdirlər, lakin Fatir xüsusi keyfiyyətdə yaradana deyillər. Bu baxımdan ki Allah Mutaal insanları xüsusi keyfiyyətdə yaradıb, ona görə bəzən ona Fatir deyillər və yaxud da Allah Mutaal göyləri və yeri xüsusi keyfiyyətdə yaradıb, ona görə Fatir deyillər. Əgər istəsək bunu artıq izah verək. Baxın Allah Mutaal Isa peyğəmbərə də nisbət verir ki, Isa peyğəmbər e, palçıqdan bir quş şəklində yaradardı, ona üflərdi və o da necə deyirlərdi, vücuda gələrdi. Allah Mutaal bu Isa peyğəmbər yaratdı, bu quşu yaratdı, amma bir izni, mənim iznimlə. Allahın izni olmadan Həzrət Isa heç bir şeyə qüdrəti yox idi. Amma Allah Mutaal da Xaliqdir. Amma Allah Mütəalə öz xəligiliyində heç bir şəxsdən izin və icazə almır. Öz fəaliyyətində nədir bu? Muxtardır. Başqa bir sözdə əlavə edək, o da budur ki, Al İsa peyğəmbərçi bu quşu yaratdı. Nədən yaratdı? Əvvəldə palçıq var idi, torpaq var idi, su var idi. Bunları bir-birinə necə deyəllər, qarışdırdı, ondan yaratdı və onun da quş olmağında Allahın xüsusi izni var idi. Amma Allah Mütəalə yerləri, göyləri yaradanda Nədən yaratdı? Heç bir şey olmadan Allah Mutaal yani bunlara yoxluqdan var verdi. Amma İsa peyğəmbər əvvəl torpaq var idi, su var idi, bunların vasitəsi ilə yaratdı. Bəs Allah Mutaal da xaliqdir, İsa peyğəmbər də məsələn xaliqdir. Amma Allah Mutaalın xalikliyi hara, amma İsa peyğəmbərin xalikliyi yara. İki cəhətdən fərq var da. Əvvəla Allah Mutaal öz haqqallığıyatında heç kimin icazəsinə, izninə ehtiyacı yoxdur. Bir halda ki, İsa peyğəmbər, peyğəmbər də olsa belə, öz bir şey, özü bir şey yaratdığı yerə Allahın izni olsun. İkinci, Allah Mutaal heç bir şeyi olmadan, hətta necə deyirlər, əvvəlki materialların da Allah Mutaal özü yaradır. Amma İsa peyğəmbər əgər əvvəldə palçıq, torpaq, su olmasaydı, o quşu da yarada bilməzdi. Bəs Fatir və Xalik sözü sinonim olsa da xüsusi bir fərqi var. O da budur ki, Fatir necə əvvəlki maddə olmadan o yaradır. Bu Allahdır. Bu Allah'a məxsusdur. Amma İsa peyğəmbər yaratsa da əvvəldə maddələr var idi, xüsusi materiallar var idi, onların vasitəsilə yaradır. Allah mədal Qur'anın bir ayəsində də bu fitrət barəsində buyurur. Xüsusilə də bizim mövzumuza aiddir ki, Allah Mutaalın yaratması İnsanların xüsusiyyəti də insanları yaratması xüsusi keyfiyyətlə olmuşdur. Bu xüsusi keyfiyyətdən də məqsəd budur ki, Allah Mütalə bütün insanları yaradanda onların fitrətində, onların xilqətində özünə olan mərifətini də qoymuşdur. Nümunə olaraq bu ayə ona şahiddir. Allah Mütalə buyurun: A'udhu billahi minash-shaytanir-rajim fa'aqim wajhaka lid-din hanifan fitratallahi allati fatarannasa 'alayha ey peygamber hitap peygamberə də üzünü döndər haqq olan, hənif olan, paç olan, düz olan dinə elə bir din ki fitratallahi allati fatarannasa 'alayha bu din Yəni elə elə bir din ki, bütün insanların fitrətinə uyğundur. Elə fitrət ki, Allah Mütəal bütün insanları o fitrət əsasında yaratmışdır. İmam Baqir əleyhissalamdan burada bir hədis var. Buyurur ki, bu fitrət fitrətullahil latifə tarannasi əleyha ondan məqsəd Allahın mərifətidir. Yəni Allah Mütəal hər bir insanı yaradanda özünə olan mərvədi onların vücudunda qoymuşdur. Bunun barəsində başqa ayələr də vardır. Məsələn, aləmlər barəsində olan ayədə Allah Mütaliburçi izə xazrabbuka min bani adəm. Allah Mütal insanlar hətta Adəmi yaratmamışdan qaba bütün Adəmin zürriyələrinin hamısından etiraf almışdı. Nəyə? Ki Allah Mütal deyir ki, mən onlardan etiraf aldım ki, i onların hamısı iqrar etdilər ki, mən onların Rəbbiyəm. Və bütün insanlar da buna etiraf etdi. Aləmizərdən məqsəd nədir? Bu necə baş vermişdi? Bundan işim yoxdur. Alimlər arasında ixtilaf vardı. Amma ən azından bütün alimlərin fikrincə hər bir insanın fitrətində Allah Mutaal özünə olan mərifəti qoymuşdur. Hər bir insan fitrətdən Allahını tanıyır. Elə bu baxımdan da əziz peyğəmbərimiz çalamlarının birində buyurur ki, kullu məvludun yuvladı əl-fitrətil islam. Bütün mövludlar, bütün mövlud, yəni bütün insanlar iki dünyaya gəlir. Bunlar dünyaya gələndə yuvladı əl-fitrətil islam. İslam fitrəti əsasında, yəni Allah şunas dünyaya gəlir. Amma gər sonradan bunların atası, anası, yaşadığı mühit, onu bəzən xristian edir, bəzən yəhudidir, bəzən budizmdir, bəzən bütbərəsidir. Bu sonrakı am amillər səbəb olur ki, bu dindən, haqq olan dindən uzaqlaşsın. Amma əgər bunlar düzgün mühitdə müsəlman ailəsində böyüsələr, bunların hamısının fitrətində Allah şünaslıq vardı, Allahı tanıyırlar. Bəs bunu əsasən biz ki, deyirik Allah şünaslıq və Allah olan mə mənərifət fitridir. Məqsədimiz budur ki, hər bir insan fitri olaraq Allah'ı tanıyır. Allahu mövcudun, yəni Allah vardır bu cümləni, bu qəzini hər bir insan fitrətən başa düşür və qəbul edir. Əlbəttə burada yeri var ki, mən fitri olan şeylərin bəzi xüsusiyyətlərinə də işarə edim. Baxın, əgər bir şey fitri olarsa, diqqət yetirmək lazımdır. Fitri olan şeylər bütün insanlara aiddir. Yəni elə bir insan tapılmaz ki, desən ki, bunda həmin xüsusiyyəti var, onda yoxdur. Bütün insanlarda vardır. Bəs hər bir insan e, əgər biz qəbul etsək ki, Allah şunasılıq fitridir, hər bir insanın vücudunda bu mənəfətullah vardır. Bəli, mümkündür. Bəzi qəflətdə olsun, dünyaya bağlı olsun, o qədər qəflətdə olsun ki, bu fitri olan şeyi unutsun. Unuda bilər, gizlin ola bilər, amma heç vaxt yox ola bilməz. Bəs fitri olan şeyin birinci xüsusiyyəti budur ki, hər bir insanda olmalıdır. İkinci xüsusiyyəti budur ki, hər bir zamanda olmalıdır. Adam peyğəmbərin dövründən tutmuş İndiyə qədər və bugündən qiyamətə qədər bütün zamanlarda da bu fitri olan şeylər olmalıdır. Üçüncüsü də iqtisabi deyil, iqtisabi, yəni gedib mədrəsə görüb müəllimdən dərs almaqla bu ələ gəlmir. Bəlkə heç bir təhsil görmədən insan e, gərək öz vücuduna müraciət etsin, müraciət etməklə bu fitri olan şeyləri dərk edə bilər. Burada fitrətlə qərizənin də yeri var ki, biz e, fərqinə işarə edər. Fitri olan şeylər O şeylərə deyirlər ki, adətən insanı chamala doğru aparır. Məsələn, bizim insan, yəni biz insanların vücudunda da bəzi şeylər qərizidir. İnsan qərizi olaraq necə deyərlər, övladına məhəbbəti var. Yəni bunun təbiətində bu vardır. Fitrətlə qərizə bir-birinə oxşardı, amma fitri olan şeylər adətən o şeylərə deyirlər ki, insanı chamala doğru aparır, amma qərizi olan şeylər məsələn yemək, içmək, insan acanda yeməyə ehtiyacı var. Yeməyə ehtiyaclıq bunun vücudunda var, amma bu qərizidir. Bunun təbiətində qoyulub. Və yaxud da susduyanda, və yaxud da müəyyən həddi bulğa çatdıqdan sonra müxalif cinsə meyl göstərir. Bunlar hamısı necə deyirlər, insanın təbiətində, qərizəsində qoyulub, amma bunlar insanın heçə çamala aparmır. Amma fitri olan şeylər xüsusiyyəti budur ki, insanın çamala aparır. Başqa bir fərqinə də işarə edim ki, həmişə fitri olan şeylər e, mənəfətdən irəli gəlir amma qərizi olan şeylər mümkün mərifətdən əmələ gəlməsin. Əziz izləyicilər, bura qədər bizim vaxtımız tamam oldu. İnşallah gələn dərslərdə başqa mövzularla siz əzizlərin xidmətində olacağıq. Vəs salamun aleykum və rəhmətullah və, və bərəkətuh.